Beynəlxalq Əmək Təşkilatı Azərbaycanda əmək bazarı proqramlarının genişlendirilmesi istiqamətində atılan addımları dəstəkləyir. Bu fikirləri ölkəmizdə səfərdə olan Beynəlxalq Əmək Təşkilatının Avropa və Mərkəzi Asiya üzrə regional direktoru Heinz Köhler, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Bakı Regional Peşə Tədrisi Mərkəzində tanışlıq zamanı bildirib. Beynəlxalq Əmək Təşkilatının Avropa və Mərkəzi Asiya üzrə regional direktoru Heinz Köhler'in başlıq etdiyi nümayəndə heyəti əvvəlcə Bakı Regional Peşə Tədris Mərkəzində yaradılan şəraitlə tanış oldular. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Üstümov ölkəmizdə işçi qüvvəsinin əmək bazarının tələblərinə uyğunlaşdırılması, iş axtaran və işsiz vətəndaşların peşə hazırlığının təşkili sayəsində aparılan işlərlə bağlı məlumat verdi. Bildirdi ki, mərkəzdə ənənəvi təlim üsullarla yanaşı modul təlim texnologiyası da tətbiq olunur ki, bu da iş axtaran şəxslərin daha müasir üsulla və qısa zamanda yeni peşələrə yiyələnməsinə və əmək bazarına daxil olmasına imkan verir. Nümayəndə heyəti mərkəzdə yeni sinif otaqlarına, emalatxanalara və tədris ləvazimatlarına, mərkəzdəki yardımçı xidmət otaqlarına, ayrı-ayrı peşələr üzrə təlim proseslərinə baxdılar. Mərkəzdə tanışdıqdan sonra özünə məşğulluq proqramları üzrə təlim kursunu bitirən 14 nəfər təlimçiyə sertifikatlar təqdim edildi. Səlim Üstümov diqqətə çatdırdı ki, son 5 ildə ölkədə iqtisadi fəal əhalinin sayı 6,2% artıb. Nazir İbtidai Fəal Əhalinin məşğulluğu sayəsində Beynəlxalq Əmək Təşkilatı tərəfindən göstərilən ekspert dəstəyini yüksək qiymətləndirdi. Gələn ayın 17-sində Bakıda Beynəlxalq Əmək Təşkilatı ilə Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramının birgə böyük missiyası olacaq. Onlarla birlikdə artıq layihənin müzakirəsini həyata keçirəcək. Layihə hazırdır. Müxtəlif dövlət orqanlarının rəyləri alınıb. Sonuncu variant işlənib hazırlanıb. İndi onun biz müzakirəsini aparırıq. Çünki həmin bu dəyişikliklər edilmiş variantı biz Beynəlxalq Əmək Təşkilatına və BMT-nin inkişaf proqramına təqdim eləmişdik. Eləcə Dünya Bankının nümayəndələri ona baxıblar. Birlikdə geniş müzakirələr aparılacaq və həmin müzakirələrdən sonra son tamamlayıcı işləri həyata keçirilərək Nazirlər Kabinetinə təqdim olunacaqdır. Beynəlxalq Əmək Təşkilatı ilə əməkdaşlıq çərçivəsində 2016-2020-ci illər üçün layiqli əmək üzrə ölkə proqramının hazırlanmasında gördüyümüz birgə işlər təqdirə layiqdir. Bu mühüm proqramın imzalanması bizim əməkdaşlığımızın ölkəmizdə layiqli əmək konsepsiyasının icrası müstəvisində daha da inkişaf etməsinə səbəb olacaq. Sonra iki tərəfli görüş keçirildi. Görüşdə əmək bazarının inkişafı, vətəndaşların məşğulluğunun təmin edilməsinə yönələn aktiv proqramların həyata keçirilməsi, əmək və iş axtaran və işsiz vətəndaşlara özünə məşğulluq formasında biznes imkanlarının yaradılması və bu kimi məsələlər müzakirə mövzusu oldu. Tural Qurbanov, Zardalaşov, Xəbərlər.